Allah, sənə qurban olum. Məni kasıb elə, az elə, ay Allah, süründür. Amma mənə bir dənə cırıqla maşın olsa, ay Allah. Mənə bir dənə maşın getir, ay Allah. Eşit səsimi, ey göz al Allah. Ay Allah, deyəsən dualarım qəbul olur, ay Allah. Sənə qurban olum. Ay Allah, sənə qurban olum, ay Allah. Ay Allah, arzularım yerinə yetir, ay Allah. Maşın, maşın. Qurban olaram sənə. Ay Allah, axışım mənə. Sənə qurban olum. Axır şarjıma çatdım, ay Allah, çatdım arzına. Ana xoşlayım onu görür, nətər maşındır. Abi, keyif tutmuşsun. Qurban olum, ay Allah, həyəcanlıyam, ay Allah. Ay, mənə nə var ki? Ay, nə var ki? Ey, sənə maşınma mindir. Ay, nə sən maşın? Maşın mənimdir, sən hala maşın? Abi, Allah mənim doğanın sayəsində verir. Ve nə sən? Ay, Allah'a canım qurban, nə Allah? Mən maşın, mən düşürəm ki. Ay, nə düşürəm, mənim niyə maşın? Qardaş, maşını mənə Allah göndərdi, ay qardaş. Kisə də maşın sağlam olsun. Allah.